Bizdə səs verənlərin sayı 1469 nəfərdir. Saat 7-dən məntəqə açıqdır. Müşahidəçilər və müvəffəkillər gəlib burada qeydiyyatdan keçib və müşahidə edirlər seçki prosesini. Seçicilər də gəlib öz səslərini fəal iştirak edib öz namizədlərini seçirlər. Xarici və yerli müşahidəçilər hamısı orada bizdə qeydə alınıb. 40-dan artıq bizdə müşahidəçilər var. Aktivlikdir, saat 12-də 389 nəfərdir, hələ ki hesablanmayıb qalanlar. İndi birazdan da hesablanıb və o lövhəyə yazılacaq. В нашем списке 1227 избирателей. Избиратели идут с настроением, с желанием, стараются, ну, по крайней мере, выбрать того, кто им по душе. Многие вот делятся там впечатлениями с прессой, там, с экзит-полом. Ждем, что будет избран новый Мили-Меджлис в таком составе, что там будут и люди опытные, и люди молодые, и люди среднего возраста, как в хорошей семье. И что самое главное, что эти люди все ждут, чтобы эти люди были креативные, чтобы эти люди были с новым мышлением, чтобы эти люди принесли пользу нашей стране. Səhər saat 9-dan buradayım. Yəni, hər şey normal, qeydişat, hər şey yüksək səviyyədə. Sakit səs vermə gedir, hamı gəlib öz istədiyi namizədi seçir və səs verir. Yavaş-yavaş fəallıq artmaq üzərədir. Yəqin ki, səhər ki, sərt hava özünü göstərir. Yavaş-yavaş axın artır. İndiki hal-hazırda haradasa bir 25% artıq səs verib. Bu ilki müşahidəçilərin sayı digər seçkilərə nisbətən həddindən artıq çoxdur. Həddindən artıq istəyir xarici, istəyir öz yerli müşahidəçilərin sayıları çoxdur. Amma heç kəs uzun müddət oturub burada müşahidə etmir. Yəni, aradasa bir yarım saat, bir saat oturur. Hər şey şəffaf və qanun çərçivəsində gedir. Müşahidəçilərimizi izləyir. Hərdən bir sualları olanda cavablandırılır sualları.